Bütün sərhəd boyunca həm Azərbaycan-İran, həm Azərbaycan-Ermənistan sərhədləri boyunca lazımi işlər aparılır. Azərbaycan-İran sərhədi dostluq sərhədidir və bu sərhədin qorunması Azərbaycan-İran əlaqələrinin inkişafı üçün də çox böyük önəm daşıyır. Bizim İran İslam Respublikası ilə digər istiqamətlərdə sərhədimiz var və bu sözün əsl mənasında dostluq, əməkdaşlıq sərhədidir. Və sərhəddən keçən hər iki ülkənin vətəndaşları bundan faydalanırlar. Eyni zamanda ildən ilə artan yüklərin həcmi Azərbaycan-İran əlaqələrinin inkişafından xəbər verir. Və bu yaxınlarda yaxın məsafədə yerləşən Xudafərin körpüsü Azərbaycan-İran dostluğunun rəmzidir. Xudafərin körpüsü müstəqillik günündə, keçən ilin oktyabrın 18-də düşməndən azad edilmişdir və bu ərazinin düşməndən azad edilməsində sərhədçilər xüsusi rol oynamışlar. Məhz bu istiqamətdən azadlıq mübarizəmiz başlamış və vətən müharibəsi 44 gündən sonra ordumuzun silahlı qüvvələrimizin qələbəsi ilə nəticələnmişdir.